Salam əziz dostlar və dəyərli izləyicilər, yeni videoda hər birinizi salamlayıram. Hal-hazırda təqdim etmək istədiyim sayt sırf İngilis dilində film izləmə saytıdır. Deyəcəksiniz ki, mən son bir ayda bəlkə də 6 dəfə belə video çəkmişsiniz. Amma bu videonu çəkməkdə məqsədim ondan ibarət ki, mənə hələ də dəfələrlə soruşurlar ki, müəllim, film izləmək üçün hansı saytları məsləhət edirsiniz? Və bu saytların demək olar ki, hamısını mən dəfələrlə paylaşmışam. Amma bunlardan ən yaxşısı hansıdır? Onu indi hal-hazırda sizlərə göstərəcəm. Demək olar ki, pulsuz saytda həmçinin videoları yükləyə, filmləri yükləyə bilərsiniz. Üzərinə özünüz demək olar ki, reklam yəni gəlmir. Olsa da bir dəfə ola bilər, yəni elə belə, amma ki reklamsız bir şeydir. Yəni reklamsız, kəsintisiz, yəni pulsuz və ödəniş etmədən istənilən ingilis dilində filmin adını yazırsınız, çıxacaq. Demək olar ki, mən orada bir çox bir 10-a yaxın film sınadım, çıxdı. İndi ola bilər ki, kimsə hansı film istəsəz oradan baxa bilərsiniz. Ola bilər ki, hər hansı bir film indi orada çıxmadı. İndi ola bilər, amma mən 10-a yaxın filmi izlədim, yəni atdım ora, çıxdı yəni. Demək olar ki, heç bir problemsiz falan siz izləyə bilərsiniz yəni. Saytın adını indi ekranda görəcəksiniz. Rahat şəkildə daxil olub, izləyib, nələrsə suallarınız olarsa hər hansı bir əlavə olaraq və yaxud da hər hansı bir bildiyiniz bundan da yaxşı və yaxud da bunun kimi sayt varsa, kommentar bölməsi aşağıdadır və orada siz rahat şəkildə yazıb digər necə deyim, izləyən şəxslərlə də bölüşə bilərsiniz. Çox sağ olun, növbəti videolara gedər.